Gəncədə Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirlərinin üçtərəfli görüşündən sonra keçirilən mətbuat konferansında Xarici İşlər Naziri Elmar Məmmədyarov deyib ki, NATO Əfqanistandan çıxarkən Bakı-Tbilisi-Qars dəmiryolu xəttindən istifadə edə bilər. Nazir həmin vaxta dək, yəni bu ilin sonu, gələn ilin əvvəlinə dək Bakı-Tbilisi-Qars dəmiryolu xəttinin istifadəyə verilməsinin planlaşdırıldığını vurğulayıb. Biz həm Azərbaycan, həm Gürcüstan, həm Türkiyə, məsələn, Brüsseldə NATO-nun çərçivəsində, bilirsiniz, 2015-ci ildə Afqanistandan NATO öz qoşunlarını çıxardacaq. Və ona görə də biz təklif eləmişik artıq, prezentasiyada eləmişik, həm də bir neçə dəfə bizim səfirliyimizə tapşırıb vermişik ki, bu məsələni NATO-nun rəhbərliyi ilə müzakirə edirlər. Və təklif verirlər ki, bu dəmir yolu, bu NATO qoşunları Afqanistandan çıxartmaq üçün onlar da istifadə eləsinlər. Ona görə də o çox önəmlidir ki, nə qədər tez Bakı-Tbilisi-Qars öz fəaliyyətini başlasa, o qədər də həm iqtisadi baxımdan, həm siyasi baxımdan, həm ümumiyyətlə bütün region üçün baxımdan, inkişaf baxımdan çox önəmlidir.